Hamzı selamlayıram. Bugün tiramisu pişireceğiz. Tiramisu tortunu. Talaşak klasik reseptini pişirey. Bunun için bize kaymak lazımdı. 30%'den yukarı olmak şartıyla. Demek kaymak 350 mililitre lazımdı. 5 yumurta sarısı lazımdı. Ben artık uje hazırlamışam. 120 gram şeker lazımdı. Demek kaşıkla ölçtüm. 5 xörek kaşığı dolu olmalıdır. Əsl klassik reseptdə demək vino marsala gedir. Çaxırdı, nəzi bildi bilmirəm. Karoçi, mən любой konyak, любой vino işlədə bilərsiniz. Mən konyak işlətdim, amma 120 qram yox, 50 qram işlədəcəm. Çox işlətməyəcəm. Savoyard peçeniləri lazımdır. Özüm hazırlamışam. Reseptinə baxa bilərsiniz. Və mascarpone, 350 qram mascarpone pendiri lazımdır. Bunu da evdə özüm hazırlamışam. Bunu da reseptinə nəzər sala bilərsiniz. İlk növbədə nə edirik? İlk növbədə 350 milli qaymağı çalacağıq. Çalacağıq. İndi meşat eləməsin deyə söndürdüm. Yumurtanın sarısına bütün pesoğumuzu tökürük. Və konyak, vino nə götürəsinizsə onu tökəcəyik. Qarışdırıb qoyacağıq su hamamına. Su hamamında bu ağır su hamamında çoxlu isidəcəyik, sonra ağırana kimi çalmalıyıq. Çox adam neynir? Yumurtanın ağını da işlədir, sarısını da işlədir. Mən ağını bu səfər işlətməyəcəm. Mən şey istəmirəm ki, şey olsun, bişməmiş yumurtalar olsun. Ona görə su hamamında bunu termoobработка eləyəcəyik. Onu da deyim ki, bu saydıqlarım ərzaqlardan əlavə bizə kofe və kakao lazım olacaq. Kofeni elə bir qab götürürük ki, sonra nədir o, peçenlərimizi islatmağa asan olsun. Yəni yekə qab olsa daha gözəl olar. 2 çay qaşığı kofe tökürük və üstünə qaynar kipi su tökürük. Artıq kofemiz həll olundu. İndi bunu qoyuruq qırağa soysun. Demək, qaymağımızı çaldıq. Qaymaq hazırdır. Qaymağı qoyuruq xaladelnikə meşat eləməsin. Baxın, yumurta sarısını artıq su hamamından götürdük. Belə qatılaşdı, çox isti idi. Yəni o dərəcədə istidir ki, barmağımızı içinə salanda barmağımıza çox isti olmalıdır. İndi bunu çalacağıq ağarana kimi. Deməli, yumurtanın sarısını çaldıq. Bu qədər belə ağarana kimi çalırıq. Belə olur. İndi nə edəcəyik? İndi mascarpone 350 qram. Onu da ayrıca çalacağıq, ayrı bir qapta. Gram. İndi bunu çalırıq. Mikserin vinçiklerini yumuram. Onu da hamısını axırda bir-birinə qatışdıracağıq. Demək, maskarponemizi çaldıq. Gördüyünüz kimi. İndi düzəltdiyimiz hər üç şeyi bir-birinə pişdirəcəyik. Ardıca yumurtanın sarısını tökürük. Altdan yuxarı olmaq şərti ilə qarışdıracağıq. Sonra da qaymağı töküb qarışdıracağıq. Yenə altdan yuxarı olmaq şərti ilə. Belə. İndi qaymağı da qataq. Sonra hamısını bir yerdə qarışdıraq. Hı-hı.
Artıq kofemiz də soyuqdur. Demək, tortu yığmaq vaxtı gəldi. Çox adam bunu kremi hazırladıqdan sonra 30 dəqiqə xaladan içə qoyur. Mən burada elə bir şey görmürəm. Aha, kremimiz hazırdır. Əslində tiramisunu şüşə qabda yığırlar, şüşə kvadrat qabda və yaxud da Kapelerazada getsəniz görərsiniz ki, orada porsiyonlu qabda verirlər. Amma mən istəyirəm bunda yığım, bilmirəm indi alınar alınmaz, eksperiment lazımdır. Şüşə qabda yığırlar, ona görə ki, o gördüyünüz kimi krem öz formasını saxlayan krem deyil, o axır da elə bir ki, çox adam ama bunu jelatinlə pişirir. Heç mənim jelatini görən gözüm yoxdur. Ona görə mən jelatinsiz eləyəcəm. Demək, sizə rahat olsun deyən göstərirəm. Götürürük peçenləri. Kofəyə batırırıq. Tez iki qırağını da. Və düzürük. Deməli, qabımızın içini. Bütün qabı tutmaq şərti ilə düzürük. Ürək götürdüm. Bilmirəm indi. Yenə də sevgililərə görə, sevgililər bayramına görə ürək formasını götürdüm. Çalışın, çox islatmayın peçenlərinizi. Ona görə ki, sonra formasınız heç saxlanmaz. İçini dolduraq. Demək, gördüyünüz kimi düzdük. İndi kremi tökəcəyik üstünə. Kremi elə bir ki, iki hissəyə bölürsünüz. Belə gözə yarı. Aha. İndi yenə üstündən düzəcəyik peçenlərimizi. Demək, ikinci layımızı da yığdıq. Biskütləri və yerdə qalan kremimizi üstdən tökəcəyik. Bir stəkan kofi bizi polun üstü gördü. Kofimiz də qutardı, peçinimiz də qutardı. Aha, İndi bunun üstünü streçlə bağlayacaq və qoyacaq xaladenika. Artısı 4-5 saatlığa. Əgər axşam edirsinizsə, səhərə kimi saxlayın. Səhərə kimi qalsın. Qoyuruq xaladenika. 4-5 saat keçdikdən sonra üstünü bəzəmək olar. Demək, tortumuzu bəzəmək üçün belə bir qaymağım var. Şantipak rastitilni slivkidir. Hər dəfə soruşursunuz. Demək, bunun səhv salmıramsa 26%-dir. Yəni, bunun ən yüksəyi 24-26% olur rastitilni slivkiləri. Beləncində halı belədir, maya halındadır. Və o artıq şirəlidir. Yəni, şəkəri var tərkibində. Onu sadəcə çalırıq, olur qaymaq kremi. Baxın, çalırsanız axırda belə olur, çox qatı olur. Biraz çalsam daha da qatı olacaq. Mənə bu qədər yetərlidir. İndi mən bunu qənnadır şpritsinə doldururam. Artıq tiramisunu xaladeniklərini çıxartdıq. Məndə çox yox, hardasa 3-4 saat keçibdir. Demək bu slivkilərlə, qaymaqla belə nöqtələr qoyacaq. Bütün tortun üzərinə. Sonra bunu əslində qoymamaq da olar. Sonra üstünə kakao səpəcəyik. Tortumuzun üstünü bəzədik. Onu eləməmək də olar.
İndi üzerine kakao sepeceğiz. Ne kadar kakao çok olsa bir o kadar tiramisu tatlı olur dediler. Artık kakaomuzu töktük.